daimi izləyicilərimizdən birinin evindəyik. Gedirik onu bişirib nuş etməyə. Nənələrin biraz vəziyyətinə düşmüşəm. Nə deyir, yuxa yaya bilməyənlər baxaq biraz utansınlar. İnanın gün o qədər istidir ki, hətta tərlərim. Dəyərlər adətdəndir pişirdiyinin dadına baxmaq. Salam əziz dostlar, hər birinizə özəllərimizlə YouTube kanalda xoş gördük. Bugün sizin üçün yeni bir video çəkəcəm və yəni ki, kadrdan da görsənir ki, tamamilə fərqli bir məkandayıq. Bəli, siz görürsünüz, biz bu günlərin daimi izləyicilərimizdən biri olan xanım evindəyik. Onun xahişi ilə biz bu günlərin bura gəlmişik və hazırlayacağımız susamı məhz onun evində hazırlayaraq qonaqlarına təqdim edəcəyik. Eyni zamanda özüm də dadına mütləq baxacağım və reseptinə nələr lazımdır, necə hazırlanır, daha detallı və aydın şəkildə nəzərinizə çatdıracaq. Bu arada öz əllərinizlə YouTube kanalına abunə olmalı, videomuzu bəyənməyi, şərh yazmalı, paylaşmalı. Eyni zamanda bizi digər sosial şəbəkələrdən, Instagram və Facebook adresimizdən izləməyi unutmursunuz. Belə əziz dostlar, lazım olacaq ləvazimatlarınız masamızın üzərində düzlə halıdadır. İndi bir az sonra sizin nəzərinizə çatdıracağım ki, bizə nələr lazımdır. Öncə xəmrimizi yoğurmaq üçün, daha sonra isə içliyi üçün nələr lazımdır. İndi isə biz başlayaq ilk mərhələdən. Bizə lazımdır öncə xəmir yoğurmaq, çünki xəmrə maya qatdığımız üçün onun gəlməsi lazımdır. Daha sonra unumuzun orta hissəsini bu şəkildə edirik. Bir stəkan süd əlavə edirik. Təxmini bir çay qaşığına yaxın quru maya əlavə edirəm. Siz istəsəniz, yaş maydan da istifadə edə bilərsiniz. Və 2 ədəd yumurta əlavə edirəm. İstəsəniz, siz bir çay qaşığı şəkər tozundan da istifadə edə bilərsiniz. Sözün açığı, mən xəmirdə şəkər tozu ilə duzu bir arada istifadə etməyi sevirəm. İndi isə bunu yoğurmağa başlayırıq xəmrimizi. Belə xəmrimiz artıq hazırdır. Bu şəkildə xəmir əldə etdik. Gördüyünüz kimi hələ yapışmayın. Xəmir aldıq, indi isə biz bunu bir yarım saat gözləyəcəyik, bu şəkildə kündə hamını savırıq. İndi isə qoyuq, xəmirimiz yarım saat dinlənsin, üzərini ləzgilə parça ilə örtürük. Artıq biz xəmirimizi yoğurduq və qoyduq gözləsin bir yarım saat vaxt ərzində. İndi isə bizə içliyini hazırlamaq üçün ləvazimatlar lazımdır. Bunun üçün öncə toyuq ətindən istifadə edəcəyik, toyuğun döş ətindən. Biz öncədən qaynatmışıq, siz, yəni o prosesi artıq çəkib göstərmədim, mütləq əti öncədən qaynadın. Yəni fikirləşməyin ki, o susamın öz içərisində pişəcək, çiğ qalma ehtimalı var. Və ətimizi doğruyuruq. Nə qədər xırda doğrasanız əti, o qədər daha yaxşı olacaq. Biraz doğradıqdan sonra əlinizlə doğradığım şəkildə daha yaxşı parçalaya bilirik. Parçalaya bilərsiniz.
şəkildə doğradıqdan sonra bunu qabımızın içərisinə əlavə edirik. Digər ləvazimatları da içərisinə qatdıqdan sonra biraz daha da bunu əzməyə başlayacağıq. İndi isə bizə bir ədəd soğan lazımdır. Soğanımızı ortadan bölürük. Sürkəç vasitəsi ilə sürkəçsən ətimizin üzərində çəkirik. Soğanımızı çəkdikdən sonra indi isə üzərinə biraz qara istiyod. Zövqə görə tökürsünüz. Yəni, acıq istəyən biraz çox əlavə edə bilər. Biraz zirə. Zirənin xüsusi dadı var. Mütləq istifadə etmək lazımdır. Susamın ən özəl belə deyim, pik nöqtəsi məhz raziyanadır və zirədir. Mütləq istifadə edin. Zirəmizi ətimizə əlavə etdikdən sonra indi isə raziyanadan biraz götürürük. Gördüyünüz kimi. Onunca bir misqab əlavə edirsiniz. Çox kəskin qoxuları var. O ətimizə və susamımıza çox xüsusi bir dad verəcək. Özəl bir dad. Biraz da duz əlavə etdikdən sonra ətimizi bu şəkildə yaxşı-yaxşı qarışdırırıq. Əgər fikir verirsinizsə, ətimizin rəngi ağdır. Bunun üçün biraz sarı kökdən də istifadə edə bilərsiniz. Sarı kökünü də əlavə etdikdən sonra içliyimiz hazırdır. Artıq biz içliyimizi hazırladıq. İndi isə xamirimizi kündəliyəcəyik və yenidən 10-15 dəqiqə gözləyəcəyik ki, daha yaxşı özünə gəlsin və sonra yayma prosesinə başlayacaq. Bu şəkildə 7 bərabər kündəmiz oldu. Əgər siz istəsəniz, yəni çox hazırlamaq istəsəniz, bizim verdiyimiz reseptin 2 qatını əlavə edərək hazırlaya bilərsiniz. İndi isə kündələrimizi qoyuruq, 15 dəqiqə dinlənsin. Üzərini örtürük və gözləyirik. Budur, artıq kündələrimiz hazırdır və biz gedirik onu bişirib muş etməyə. Hə, belə əziz dostlar, artıq gördüyünüz kimi siz tamaşaçılar üçün özəl olaraq dəmdəzgah qurmuşam. Nənələrin biraz vəziyyətinə düşmüşəm, düzdür. Bu şəkildə oturmaq müasir insanlar üçün qədər də asan deyil. Amma yenə də hər şey sizə qurbandır. Öncə qeyd etdiyimiz kimi artıq kündələrimiz hazırdır və biz yuxa yaymağa başlayacaq. Nə deyil, yuxa yaya bilməyənlər baxıb bir az qalmasınlar. Yuxanı çalışmaq lazımdır ki, bacardığınız qədər nazi yaşaq. Çünki susamın qat-qat olması çox önəmlidir. Çox önəmlidir. Bunun üçün də yuxa yaya bilməyənlər bizə baxıb öyrənə bilərlər. İndi isə
yuxamızda sərəcəyik. İnanın gün o qədər istidir ki, hətta tərləyəm. İndi isə üzərini yağlayırıq. Bir əziz dostlar, yağladıqdan sonra yuxalarımızı onu yavaş-yavaş bükürük. Harsa 3 barmaq məsafəsində kəsirik. Biz yuxamızı kəsdik. 2 ədəd yuxanın arası yağlandı, büküldü və ondan 10 hissə kəsildi. Kəsdiyimiz bu hissələri bu şəkildə, uzunsov şəkildə tuturuq. Bu şəkildə olmaz. Bu şəkildə tuturuq və üzərinə basırıq bu şəkildə. Səbəb isə onun qatlarını yaranması. Yəqin ki, qatları az da olsa görsənir, amma bu hələ tam hazır versiya demək deyil. Biz bunu bir az daha yayacağıq. Bu şəkildə. Evet, indi isə içliyini əlavə edirik. İçliyini əlavə etdikdən sonra bunu 3 gün şəkildə bükürük. Öncə bir kənarını bu şəkildə tutub bükürük. Ağzını möhkəm-möhkəm sıxmaq lazımdır ki, açılmasın. Daha sonra bu hissəni bu şəkildə əlavə edib, üçkünc formu veririk. Biraz daha yaxından göstərirəm ki, sizə aydın olsun. Bu şəkildə fikir verirsinizsə, üçkünc forma aldıq. İndi isə bunu bu şəkildə üst hissəsinə qatlayıb. Hal-hazırda da hələ bişməmişdən qatları görsənir. Bu şəkildə edirik. Hamısını hazırladıqdan sonra üzərinə yumurtasını əlavə edib və qara çörək otu əlavə edib qoyacaq bişməyə. Üzərinə qara çörək otu əlavə edirik. Bax belə əziz dostlar, artıq susamımız hazırdır. Ancaq mən susamımızın dadına baxmadan öncə istəyirəm ki, qısa da olsa bir təşəkkür edeyim. Bizi bu günlərin qonaq etdikləri üçün əziz izləyicimə çox dərin təşəkkürümü bildirirəm. Bu arada videomuzu bəyənməyi, paylaşmağı, bizi digər sosial şəbəkələrdən, Instagram və Facebook adresimizdən izləməyi unutmursunuz. İndi isə əsas mərhələyə gəlirik. Necə deyərlər, adətdən də pişirdiyinin dadına baxmaq. Ancaq mən susamımızın dadına baxmamışdan öncə masamızın üzərində 2 ədəd boşqab görürsünüz. İnanın, ev sahibinin o qədər maraqlı qabları var ki, bilmərim hansından istifadə edeyim. 2 ədədini seçmişəm, sizin də fikriniz mənim üçün çox maraqlıdır. Flamingo olsun, yoxsa elə bayaqdan mən də susamı gözləyirəm və çox maraqlıdır, yazısı çox hoşuma gəldi. Waiting for you, I love you adında bir boşqabımız var. Sizcə hansı mənim fikrimə qalsa, mən waiting for you seçirəm. Hey, yenə də kibənizi yazın hatta, mütləq cavab verəcəm. Bu arada çayım, təşəkkür edirəm. Yenə də flamingomuz incimir. Çünki
görürsünüz. İndi isə dadma mərhələsi. Özüm pişirdiyim üçün mütləq qeyd etməliyəm. Möhtəşəmdir, əladır, dadlıdır. Hələ yeməmişdən deyirəm. Qoxusu da evi bürüyüb, inanın. İndi yeyirəm, xahiş edirəm, göz haqqınızı xalar edin.